qeyd eləmək istəyirəm ki, ciddi həm də hərbi xərcləri var. Yaxın zamanlarda Rusiya bu xərcləri qarşılamaq imkanlarına malik olmayacaq və hesab edirəm ki, Rusiyanın həm də iqtisadi fəlakət, katastrof gözləyir. Bu sözləri Kanal 13-ə müsahibəsində iqtisadiyyatçı Qubad İbadoğlu bildirib. Onun sözlərinə görə Putin müharibəni dayandırmasa, Rusiyanın iqtisadi böhrana uğrayacağı qaçılmazdır. Rusiyanın hərbi siyasi rəhbərliyi harika tribunal qarşısında əvvəl-axır oturacaq. Yəni ki, bu belə davam edə bilməz. Çünki bütün dünyaya qarşı getmək və bütün dünyanı təhdid eləmək və bütövlükdə bu təhdiddən də əlavə həm də Ukraynaya təcavüz eləyib və təcavüzkar olaraq Ukraynada yerli əhalini, yəni ki, dinc əhalini, uşaqları qırmaq düşünürəm ki, bu məsələdə yəqin ki, bunun cavab olaraq beynəlxalq ictimaiyyətin də, beynəlxalq hüquq sisteminin də, böyük dövlətlərin də, sivil ölkələrin də bir mövqeyi olacaq. Yəni, mən ona görə düşünürəm ki, bunun axırı, onsuz da Rusiyanın hərbi siyasi rəhbərlərinin Haqa tribunalına çıxarılmasıdır. İkinci, mənim düşüncəmə görə bu Rusiyada həm də bir ölkə olaraq Rusiyanın milli, belə deyək ki, hərbisizləşdirilməsinə gətirib çıxaracaq. Çox böyük ehtimalla bundan sonra Rusiyadan nüvə silahının alınması və Rusiyanın ümumiyyətlə hərbisizləşdirilməsi istiqamətində adımlar atılacaq. Və bunlar daha çox siyasi və hərbi sahədə mənim gözləntilərimdir. İqtisadi sahədə isə gözləntilər daha realdır. Çünki iqtisadi sahə ilə bağlı artıq qərarlar verilibdir. Bütün dünya əsasən də böyük yetili ölkələri və hətta deyərdim ki, Çin də yer gəlmişkən bu məsələdə neytral bir mövqedədir. Rusiya qarşı maliyyə və iqtisadi savaş açıblar, embargolar başlayıb, sanksiyalar başlayıb və bu embargolarla, bu sanksiyalarla yanaşı təbii ki, Rusiya üçün hava məkanı bağlanıbdır, Rusiya üçün su məkanı bağlanıbdır, quru yollar bağlanıbdır. Rusiyanın minlərlə gəmləri limanlarda yığılıb qalıbdır, yüzlərlə təyyarələri aeroportlarda yığılıb qalıbdır və eyni zamanda Rusiya rublu göründüyü kimi hər gün dəyər itirir və müharibə başladığı 5 gün ərzində təxminən 40% ucuzlaşıbdır və Rusiya bank sistemi iflic olubdur. Rusiya hal-hazırda banklardan vəsaiti geri çəkmək və yaxud da hər hansı bir əməliyyat aparmaq imkanları da məhdudlaşıbdır və Rusiyanın özünün mərkəzi bankının bildiyiniz kimi ehtiyatları, valyuta rezervləri indiki halda hətta Rusiya mərkəzi bankının iqtidarında deyil, çünki dondurulubdur və eyni zamanda onun üzərinə həbs qoyulubdur. Və bu mərkəzi bankın malik olduğu valyuta ehtiyatlarının 60%-in özünü təşkil etdirir. Yerdə qalan Rusiyada müəyyən bir qızıl ehtiyatları var və Beynəlxalq Valyuta Fondunda Rusiyanın rezervləri var. Sadəcə onlar üzərində sərancam vermək imkanlarına malikdir, amma bu günləri Rusiyanın nəinki qızılını, heç bir malını hər hansı bir ölkə almaq niyyətində deyil, satmaq niyyətində deyil, Rusiya ilə əlaqəyə girmək niyyətində deyil. Rusiya iqtisadiyyatı çox sürətlə çökür, eyni zamanda Rusiyanın siyasi elitasında, biznes elitasında parçalanma başlayıbdır. Bəlkə də siz də eşitdiniz ki, Alfa Qrupun rəhbəri Mikhail Fridmanın və eyni zamanda Rusalın rəhbəri Rusiyanın, o da kifayət qədər tanınmış iş adamıdır, oliqarxıdır, Oleq Deripaskanın bəyanatlarını, yəni onlar bu vəziyyətdə təbii ki, müharibənin dayandırılmasını tələb edirlər. Çünki yalnız-yalnız elə onların adları olan siyahıda sadəcə olaraq onların aktivlərinin dondurulması elan olunan vaxtı itirilən dəyərlər ucuzlaşan səhmlərə görə bir gündə Rus oliqarxları 38 milyard dollar pul itirdi. Yəni ki, bu böyük puldur, kifayət qədər böyük məbləqdir və Rusiyanın, qeyd eləmək istəyirəm ki, ciddi həm də hərbi xərcləri var. Yaxın zamanlarda Rusiya bu xərcləri qarşılamaq imkanlarına malik olmayacaq və hesab edirəm ki, Rusiyanın həm də iqtisadi fəlakət, katastrof gözləyir.